Prezidentin hər addımı nümayəndəsi olduğu xalqın maraqları naminə atılmalıdır. O, həm daxili, həm xarici siyasətdə Azərbaycan Konstitusiyasının 1-ci bəndinə əsasən hakimiyyətin mənbəyi və ölkənin əsl sahibi olan xalqın rifahı və təhlükəsizliyi uğrunda çalışmalıdır. Və bunu nəinki yerinə yetirə bilmədikdə, öz vəzifəsini zəif icra etdikdə belə dəyişilməlidir. İlham Əliyev adlı şəxs prezidentin heç bir vəzifəsini icra etmir. Həqiqətdə o fövqəl dövlət elitalarının Azərbaycan adlı strateji proyektinin prinsipsiz bir meneceridir. Bunu Azərbaycan və Rusiya arasında son aylarda yaranan gərginlik misalında aydın şəkildə görmək olar. Əliyevin Britaniya elitalarının region üzrə siyasəti çərçivəsində Rusiya əleyhinə qaldırdığı hayküy bu günlərdə Putinlə qucaqlaşmaqla müvəqqəti donduruldu. Səbəb, Rusiyanın Britaniya və şəxsən Əliyevlər üçün müqəddəs olan Ukrayna ərazisindəki neft obyektlərinə metodik raket zərbələri oldu. Xarici qüvvələrin marağında Rusiyada ailələrinə çörək pulu qazanan Azərbaycanlıları və hətta Rusiya ilə müharibə olası halda Azərbaycanın özündə yaşayan həmvətənlərimizi təhlükəyə atan Əliyev, ağalarının və özünün cibinə zərbə dəyən kimi tüpürdüyünü yalayıb geriyə çəkilməli oldu. Təbii ki, rejimin propagandası bunu sizlərə dəmir burunun Rusiya üzərində qələbəsi kimi təqdim edəcək. Amma məsələnin təfərrüatlarına diqqətlə baxanda görürsən ki, zahirdə Rusiyadan tələb olunan heç bir şey əldə olunmadı. Olan Rusiyadakı Azərbaycanlılara oldu. İnternet üzərində digər şəbəkələrdə vətəndaş X yazın və məni yenidən tapın. Mən bütün platformalarda varam, xüsusən Telegramda məni izləyin.